Yani bütün bunlar gösterir ki hakimiyet sivil olarak, sivil yolla Azerbaycan'da hansısa siyasi fəaliyyətin kapılarını açmak istemiyor. Hakimiyet deyir ki, ya bizim dediğimizi demelisiniz, ya da Əli Əliyev kimi sizi şerleyip həbs edəcəyik. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı İctimai Fəal Bəxtiyar Hacıyev deyib. İctimai Fəal, həbslər olmasa belə, hakimiyyətin siyasi rəqiblərinə qarşı iğrenç üsullərə əl attığını bildirib. Trollar vasitəsilə insanları ləkələyən böhtanlar atılır. Əleyhimizə saxta yazışmalar düzəldilir deyə Bəxtiyar Hacıyev əlavə edib. Bayaq sadaladım o 50 partiyanın arasında hansı partiyalar var. Elə partiyalar var ki, o partiyaların rəhbərlərini cəmiyyət tanımır, nəinki partiyaların adlarını. Onların diyalog prosesində olması bəzi insanlar tərəfindən belə təqdim olunur ki, doğrudan da Azərbaycanda normal sivil bir mübarizə imkanları var. Amma bir zamanlar o diyalogda iştirak etmiş partiyalardan birinin rəhbəri Əli Əliyev bugün həbsdədir və onu elə bir məsələdə ittiham ediblər ki, bunun özü də bəlkə də Şimali Koreyada belə məhkəmələrindən həbs olunduğu məhkəmədə, yəni onun barəsində hökm çıxarılan məhkəmədə iştirak etmişdim. Yeri gəlmişkən sabah ilə həmin hakim mənim şikayətim əsasına bənzər bir məsələyə baxacaq. Görək, doğrudan da ekspres bir məhkəmə keçirəcək yoxsa yox. Amma Əli Əliyevin məhkəməsi ekspres bir məhkəmə oldu və adam demişdi ki, mən inanmıram ki, helikopterdən kimsə o qədər yüksəklikdən düşsün və sağ qalsın. Adam sadəcə olaraq bir şəxsi qənaiyyətini paylaşmışdı. Buna görə 5 aylıq müddətinə həbs olunub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir çox üzvləri, funksionerləri bugün həbsdədirlər. Başqa partiyaların üzvləri, siyasi hərəkatların üzvləri zaman-zaman aksiyalar zamanı ya inzibati qaydada 10 sutka, 15 sutka, 20 sutka həbs olunurlar. Sonra Tofiq Yaqublu ilə bağlı məsələni biz xatırlayırıq ki, deməli, Salih Rüstəmova azadlıq tələbi ilə şəhər mərkəzinə keçirilən aksiya zamanı qanunsuz olaraq saxlanılmışdı, bu birinci pozuntuydu, amma ondan sonra da onu aparıb şəhərdən kənarda döymüşlər, ona çox ağır xəsarətlər yetirmişlər və sonra da baş prokurorluq açıqlama verir ki, Tofiq Yaqublu özü-özünü döyüb və s. bəlaxır. Bütün bunlar əslində göstərir ki, diyalogda olan partiyalar, yəni adları kağız üzərində olan bir 50-yə yaxın partiya və bir neçə böyük partiyadan başqa Azərbaycanda digər partiyalar da var ki, onlar bugün təzyiqlərlə üzləşirlər və heç də vəziyyət diyalog prosesindən əvvəlkindən heç də yaxşı deyil. Hətta həbslər olmasa belə, təzyiqlər olmasa belə, döyülmələr olmasa belə, son bir il ərzində ən azından mən öz misalımda gördüm ki, hakimiyyət kifayət qədər iyrənc üsulları əl atır. Elə sizin efirdə də tez-tez qeyd olan trollar vasitəsilə insanları ləkəliyən, qaralamağa çalışan böhtanlar atılır onlara, onların adına saxta yazışmalar düzəldilir və yaxud da ki, WhatsApp vasitəsilə uzun müddət təhdidlər olurdu, təhqirlər olurdu. Yəni, bütün bunlar göstərir ki, hakimiyyət sivil olaraq, sivil yolla Azərbaycanda hansısa siyasi fəaliyyətin qapılarını açmaq istəmir. Onlar deyir ki, ya yanımızda olacaqsan, dizimizin dibində buna bir diyalog deyəcək və sizə əmr eləyəcək ki, hansı addım ata bilərsiniz, hansıları yox. Bunun da misalları çoxdur. Elə Əli Əliyevin Müdafiə Komitəsi ilə bağlı biz bir neçə dəfə belə halları gördük ki, hansısa partiyalara deyirlər ki, məsələn, bəyanata imza atmayın, atmırlar. Kimlərsə danlanır ki, sizin axı Əli Əliyevin Müdafiə Komitəsində nə işiniz var, dərhal geri çəkilirlər. Yəni, ya hakimiyyət deyir ki, bu şəkildə fəaliyyətinizi davam etdirəcəksiniz, ya da ki, bizim qarşımızdasınızsa, biz sizi qaralayacaq, sizə qarşı qara yaxma kampaniyası təşkil edəcəyik, sizi lazım gəlsə aparıb şəhərdən kənar döyəcəyik və yaxud da ki, Əli Əliyevin misalında olduğu kimi, cəbhəçilərin misalında olduğu kimi sizə qondarma ittihamlarla saxta cinayət işi açıb sizi həbs eləyəcəyik.